Son günlər ərzində mənə çoxlu təbrik məktubları gəlir, təbriklər gəlir. Həm xaricdən, həmkarlarımdan, müxtəlif ölkələrin dövlət hökumət başçılarından, xaricdə yaşayan azərbaycanlılardan, təbii ki, ölkə vətəndaşlarından. Mən bütün insanlara, mənə xoş sözlər ünvanlayan, təbrik edən insanlara öz təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə Azərbaycan xalqına öz təşəkkürümü bildirmək istəyirəm. Həm təbriklərə görə, həm mənə göstərilən dəstəyə görə. Bu dəstəyi mən 2003-cü ildən prezident vəzifəsinə ilk dəfə seçiləndən sonra bugünə qədər hiss edirəm. Bu dəstək mənə güc verir, bu dəstək iradəmi möhkəmləndirir və bu dəstək nəticəsində biz hamımız, bütün Azərbaycan xalqı, bütün böyük tarixi uğurlara imza atmışıq. Mən həmişə deyirdim ki, gün gələcək və o vaxt işğal edilmiş torpaqlar azad ediləcək, biz bu torpaqlara qayıdacağıq və qayıtmışıq. Azərbaycan xalqı bütün bu illər ərzində mənə inanırdı. Baxmayaraq ki, həm o vaxtki məcburi köçkünlər, həm ölkə ictimaiyyəti ildən ilə davam edən mənasız danışıqlara nəzər salaraq görürdü ki, Ermənistan Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli çətinləşir. Amma buna baxmayaraq mənim sözlərimə doğma xalqım inanırdı. Mən deyirdim ki, gün gələcək Azərbaycan bayrağı işğal edilmiş torpaqlarda, o cümlədən Şuşada dalğalanacaq. Və bu müqəddəs günü biz yaşadıq. Şəhidlərimizin qanı canı bahasına Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün biz azad Qarabağdayıq, bugün biz azad Zəngəzurdayıq. Biz bu torpaqların sahibləri bu torpaqlara qayıtmışıq və bundan sonra bu torpaqlarda biz əbədi yaşayacaq. Azərbaycan xalqının inamı, mənim sözlərimə inamı məni daha da çox inandırırdı ki, biz buna nail olacaq. Xalqımız birləşdi, bir amal uğrunda, bir müqəddəs ideya uğrunda birləşdi və istədiyinə nail oldu. Azərbaycan xalqı yaxşı bilir ki, mən ad günlərimi qeyd eləmirəm. Adətən ad günlərimə təsadüf edən günlərdə hansısa sosial obyektlərin açılışında iştirak edirdim, daha doğrusu. Məcburi köçkünlərlə görüşürdüm, şəhid ailələri ilə görüşürdüm, şəhid ailələri üçün inşa edilmiş yeni evlərin açılışlarında, yeni salınmış köçkün qəsəbələrində bu kateqoriyadan olan insanlarla görüşürdüm. 50 illiyimi də məcburi köçkünlərlə bərabər qeyd etmişdim. 50 illiyimi də Qarabağda, Ağcabədidə keçirtdim. 60 illiyimi də Qarabağda bu dəfə Şuşada keçirdirəm. Və bu iki tarix arasında bir bağlantı var, bir canlı bağlantı var. Ölkə ərazisində və bölgədə gedən proseslərə biz sadəcə olaraq seyirci deyildik. Biz bu prosesləri idarə edirdik, böyük dərəcədə. Biz bölgə gündəliyini formalaşdırırdıq. Və 2-ci Qarabağ müharibəsində əldə edilmiş zəfərdən sonra bizim gücümüz, nüfuzumuz, təsir dairəmiz daha da genişləndi. Və bugün azad Qarabağda, Şuşada və Hadrutda olarkən mən əgər belə demək mümkündürsə, öz ad günümü qeyd edirəm. Bugün səhər Hadrutda Müzəffər Azərbaycan ordusunun Ali Baş Komandanı yeni silahlı birləşməsi olan komanda briqadasının hərbi hissəsinin açılışında iştirak edirdim. Mən bilirdim ki və hesab edirəm ki, Azərbaycan xalqı da bu seçimi dəstəkləyər ki, bu günü mən hərbçilərlə birlikdə olmalıydım. Prezident kimi, Ali Baş Komandan kimi hərbçilərə Müzəffər Azərbaycan Silahlı Qüvvələrinə
öz teşekkürümü bildirmek için ve onlar karşısında yeni vəzifələr koymak için bugün keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin tərkib hissəsi olan Hadrutda, Xocavənd rayonunda ordu quruculuğunda aparılan işlerin yeni mərhələsinə qədəm qoyduq. Ondan sonra isə Şuşaya geldim. Bu benim Şuşaya bu il 7-ci səfərimdir. Şuşa her birimizi çekir. Düzdür, ben burada Şuşada müxtəlif tədbirlərin açılışlarında iştirak etmişdim. O tədbirlər ki, Şuşanın Azərbaycan xalqına, Azərbaycan mədəniyyətinə məhsus olmasını bir daha təsdiqləyir. Ama eyni zamanda her dəfə Şuşada hansısa tədbir nəzərdə tutulduqda böyük həvəslə, böyük sevgi ilə, məhəbbətlə Şuşaya gəlirdim və hesab edirdim ki, bu günü də mən məhz burada, Şuşada hər birimiz üçün əziz olan Cıdır düzündə qeyd etməliyəm və bunu edirəm. Bugün bir şeyə kədərlənirəm ki, atam bu günü görə bilməyib. Ancaq bilirəm ki, onun ruhu şaddır. Necə ki, bütün vətən həsrəti ilə yaşamış və həyatdan getmiş bu azad edilmiş torpaqları görməyən minlərlə, on minlərlə məcburi köçkünlərin ruhu şaddır. Şəhidlərimizin ruhu şaddır. Biz şəhidlərimizin qanını yerdə qoymadıq. Qanını aldıq və əcdadlarımızın ruhunu şad elədik. Bu il Xarı Bülbül festivalında Ulu Öndərin Şuşa haqqında tarixi sözlərindən bir hissəsi video formatda təqdim edildi. Hər birimiz o anları hatırlayır. Necə böyük inamla, necə böyük sevgi ilə Heydər Əliyev deyirdi ki, biz Şuşaya qayıdacağıq. İnanın ki, qayıdacağıq. O özü inanırdı, bizi də inandırırdı. Bizə də onun inamı, xalqın iradəsi əlavə güc verdi və bugün biz buradayıq, bu müqəddəs torpaqdayıq və qeyd etdiyim kimi bundan sonra bu torpaqlarda Azərbaycan xalqı əbədi yaşayacaq. Bundan sonra Qarabağda Azərbaycan muğamı əbədi səslənəcəkdir. Bir daha əziz bacılar və qardaşlar, bütün xoş sözlərə görə, bütün təbriklərə görə sizə öz dərin təşəkkürümü bildirmək istəyirəm. Sizi əmin etmək istəyirəm ki, bundan sonra da eyni əzmkarlıqla, eyni qətiyyətlə ölkə maraqlarının keşiyində duracağam. Sizin dəstəyinizlə biz yeni böyük uğurlara imza atacağıq. Qarabağ bizimdir. Qarabağ hamımız birlikdə Azərbaycandır.